Milli təhsil brendimizi yaratmaq üçün qarşımıza bir hədəf qoyduq. Övladlarımız görərək, toxunaraq öyrənsinlər. Sərbəst və xoşbəxt olsunlar, şən yaşasınlar dedik. Milli duyğularını itirmədən, dəyərlərə hörmət edən, vicdanlı, ədalətli, millətinə və dövlətinə sədaqətli bilgə insan yetişdirmək üçün and içdik. Hədəfimizdən yayınmadıq, yolumuzdan dönmədik, yola çıxdıq və sübut etdik ki, biz bacararıq, əzmlə, sevgi ilə hədəf konseptini yaratdıq. Hədəf İstehsan Liseyi, hədəfi böyük olanların liseyidir. Hədəfimiz, hədəfimiz olsun. Salam əziz tamaşaçılar. Hədəf Liseyinin dəstəyi ilə dərs saati verilişi efirdədir. Dərsimiz Azərbaycan dili, mövzumuz ismi birləşmələrdir. Söz birləşmələrini biz sintaksis bölümündə öyrənəcəyik. Sintaksis qrammatikanın hissələrindən biri olub, Yunan sözüdür, tərtibat, qurulma deməkdir. Sintaksis sözlərin söz birləşməsi cümlə şəklində və cümlələrin mətn şəklində əlaqələnməsindən bəhs edir. Söz birləşmələri iki və daha artıq müstəqil sözün məna və qrammatik cəhətdən birləşməsindən əmələ gəlir. Məna cəhətdən dedikdə sözlərin bir-birinə uyuşması, qrammatik cəhət dedikdə isə düzgün şəkilçilərlə işlənməsi nəzərdə tutulur. Xoş söz, sinif rəhbəri, kitab oxumaq ifadələri söz birləşmələridir. Qeyd etdik ki, söz birləşmələri iki və daha çox müstəqil sözün birləşməsindən yaranır. Müstəqil sözlə köməkçi nitqissələrinin və köməkçi sözlərin birləşməsi söz birləşməsi sayılmır. Çünki onlar müstəqil leksik mənaya malik sözlər deyirlər. Məsələn, səhərə qədər ifadəsi səhər isimdir, qədər isə qoşma olduğu üçün, köməkçi nitqissəsi olduğu üçün söz birləşməsi sayılmaz. Evə sarı həmçinin, ev isimdir, sarı isə qoşma olduğu üçün, digər birləşmələrdə isə köməkçi sözlərdən istifadə olunduğu üçün bu birləşmələr söz birləşməsi sayılmaz. Söz birləşmələrinin quruluş növləri. Söz birləşmələri quruluşuna görə iki yerə bölünür. Sadə birləşmələr və mürəkkəb birləşmələr. Sadə birləşmələr əsasən iki müstəqil sözün birləşməsindən yaranır. Evi təmizləmək, sinif rəhbəri, mürəkkəb söz birləşmələri isə üç və daha artıq müstəqil sözün birləşməsindən yaranır. Füzulinin seçilmiş qəzəlləri. Bu söz birləşməsində üç əsas nitq hissəsi işlənmişdir. Onlar bir-biri ilə bağlanıb söz birləşməsi yaratmışdır. Söz birləşmələrinin quruluş növləri qeyd etdiyimiz kimi sadə və mürəkkəb olur. Maraqlı kitab, maraqlı köhnə kitab. Birinci birləşmə sadə, ikinci isə mürəkkəbdir. Söz birləşmələri iki yerə bölünür. İsmi birləşmələr və feili birləşmələr. Bu, əsasən, əsas tərəfin hansı nitq hissəsi ilə ifadə olunmasından asılıdır. Söz birləşmələrində sonuncu söz, sonuncu tərəf əsas nitq hissəsi hesab olunur. Söz birləşməsində iki söz varsa, sonuncu, üç söz varsa, sonuncu, yedi, səkkiz, nə qədər söz olursa olsun, sonuncu tərəf, sonuncu söz əsas tərəf hesab edilir. Və əsas tərəfin ifadə vasitəsinə görə söz birləşmələri ismi və feili birləşmələrə bölünürlər. Maraqlı kitab birləşməsində və ikinci birləşmədə də əsas tərəfimiz isimlə ifadə olduğu üçün bu ismi birləşmədir. Ancaq digər pəncərədən baxanda birləşməsində isə əsas tərəf, yəni sonuncu tərəf feillə ifadə olunduğu üçün, feili bağlamayla ifadə olunduğu üçün bu birləşmə feili birləşmə hesab edilir. İsmi birləşmələrin əsas tərəfi əsasən adlardan ibarət olur. İsim, sifət, say, əvəzlik, feili sifət, məstər belə ismi birləşmələrin əsas tərəfi rolunda çıxış edə bilər. Feili birləşmələrin əsas tərəfi kimi isə məstər, feili bağlama və feili sifət iştirak edir. İsmi birləşmənin növləri hansılardır? Əsas tərəfi adlarla və isimləşmiş sözlərlə. Gördüyümüz nümunələrdə dünənki hadisə, yaşlı gözlər əsas tərəfimiz isimlərlə ifadə olunmuşdu. Məktəb həyəti, divar kağızı, burada da isimlərdən ibarətdir. Mənim arzularım, dənizin mənzərəsi, burada da əsas tərəflərimiz isimlərlə ifadə olunmuşdur. Mənim oxumağım, bayaq qeyd etdiyimiz kimi, ismi birləşmələrin əsas tərəfi məstər və feili sifətlə də ifadə oluna bilər. Mənim oxumağım sinfin oxuyanı. Lakin əsas tərəf sifətin dıq
Üstəgəl, mənsubiyyət şəkilçili sözləri ilə feili sifətin bu şəkilçilərlə yaranan feili sifətlərlə ifadə oluna bilməz. Çünki buradakı dığın şəkilçisini biz ayrıca götürmürük. Mənsubiyyət şəkilçisi burada dığ şəkilçisi ilə birlikdə feili sifət yaradan şəkilçidir. Digər nümunələrdəki mənsubiyyət şəkilçiləri isə ayrı sözdən ayrıca sözə sonradan qoşulmuş, məsələ burada məsələ sonradan qoşulmuş, burada da feili sifətə sonradan qoşulmuş şəkilçidir. Buradakı mənsubiyyət şəkilçisi isə özü dıq şəkilçisi ilə birlikdə bir şəkilçi kimi işlənir və feili sifət şəkilçisidir. Sənin oxuduğun tipli sözləri biz ismi birləşmə kimi götürə bilmərik. Anaya məhəbbət, əlində qələm. Bu tipli birləşmələrdə ismi birləşmələr hesab olunur, çünki əsas tərəfi isimlə ifadə olunubdur. Lakin digər növlərdən fərqi vardır, çünki onlar qeyri-təyini ismi birləşmələrdir. Bunlar haqqında da danışacağıq. İsmi birləşmələrin asılı tərəfləri, əsas tərəfləri izah etdiyinə görə onlara təyini birləşmələr də deyilir. Məhz bu baxımdan da təyini söz birləşmələri bölünür. Birinci növ təyini söz birləşmələri, ikinci növ və üçüncü növ təyini söz birləşmələri. Gördüyümüz düsturlar isə onların yaranma yollarını əks etdirir. 1T birinci tərəf, 2T isə ikinci tərəf deməkdir. Buradakı sıfırlar xüsusi şəkilçi ehtiyacının olmadığını göstərir. İkinci növ təyini söz birləşməsində birinci tərəfdə heç bir şəkilçi, xüsusi şəkilçi ehtiyacı yoxdur. İkinci tərəf isə mənsubiyyət şəkilçisi qəbul edir. Üçüncü növ təyini söz birləşmələrin isə birinci tərəfi müəyyən yiyəlik hal şəkilçisi qəbul edir. İkinci tərəf isə mənsubiyyət şəkilçisi qəbul edir. İkinci növ təyini söz birləşmələrin birinci tərəfində biz burada sıfır yazsaq da, bu ifadələr nümunələrdən də görəcək ki, qeyri-müəyyən yiyəlik halda işlənmişdir. Birinci növ təyini söz birləşmələri. Birinci növ təyini söz birləşmələrinin yaranması üçün xüsusi şəkilçiyə ehtiyac yoxdur. Taxta qaşıq, gözəl mənzərə, az adam, həmin hadisə, görülmüş iş. Birinci növ təyini söz birləşmələrini təhlil edərkən cümlədə onları adətən ayrı götürürük. Birinci tərəf təyin, ikinci tərəf isə müxtəlif cümlə üzvü vəzifəsində iştirak edə bilər. 5 kitab, neçə kitab, 5 sözü burada təyin olacaqdır. Lakin istisnalar var ki, biz onları ayrı-ayrı götürə bilmirik. Bu ifadələr bugün, hər tərəf, yeni il, orta əsrlər tipli birləşmələr, söz birləşmələri təhlil zamanı bir cümlə üzvü kimi götürülür. Birinci növ təyini söz birləşmələrinin tərəflərinin arasına söz girmir. Lakin bəzən bir ədatı bu növ birləşmələrin arasında işlənə bilər. Gözəl bir gün, maraqlı bir hadisə. Birinci növ təyini söz birləşməsinin düsturuna görürük ki, burada biz sıfır yazmışıq, yəni heç bir xüsusi şəkilçiyə ehtiyac yoxdur. Bəzən şagirdlər bunu elə başa düşürlər ki, ümumiyyətlə birinci növ təyini söz birləşmələrinin tərəflərində heç bir şəkilçi olmalı deyil. Xeyr, bu birinci növün tərəfləri arasında leksik, məsələn, ağıllı birləşməsindəki l, leksik və qrammatik şəkilçilər iştirak edə bilər. Bu şəkilçilər olmazsa, onlar cümlədəki digər sözlərlə əlaqəyə girə bilməzlər. Bu birləşmədə oxunmuş məktub birləşməsində muş feili sifət yaradan şəkilçidir. Şirin uşaqlar ifadəsində birinci növ təyini söz birləşməsinin ikinci tərəfi cəm şəkilçisi qəbul etmişdi. Mehriban müəllimimiz birləşməsində ikinci tərəf mənsubiyyət şəkilçisi qəbul etmişdi. Oğlum Murad sözündə birinci tərəf birinci şəxsin təkinin mənsubiyyət şəkilçisini qəbul etmişdi. Ağıllı uşağa birləşməsində isə ikinci tərəf yönlük hal şəkilçisi qəbul etmişdi. Birinci növ təyini söz birləşmələri quruluşuna görə sadə və mürəkkəb olur. Hündür bina, uzun saç qız, gördüyümüz kimi iki sözdən, iki müstəqil sözdən ibarət olduğu üçün bu birləşmə sadədir. Amma kitab gözləyən oxucu, qəzəblənmiş şirkət rəhbəri, artıq üç və daha artıq söz olduğu üçün bu birləşmələr isə mürəkkəb söz birləşməsi hesab edilir. İkinci növ təyini söz birləşmələri. Birinci tərəfi qeyri-müəyyənlik bildirən yiyəlik halda, ikinci tərəfi isə mənsubiyyət şəkilçisi ilə yaranan söz birləşmələrinə ikinci növ təyini söz birləşmələri deyilir. Bakı şəhəri, vətən sevgisi, tanrı övladı, meydan tamaşası, şahmat oyunu. Gördüyümüz kimi bu ifadələrin birinci tərəfi, bu söz birləşmələrin birinci tərəfi qeyri-müəyyən yiyəlik haldadır, ikinci tərəfi isə mənsubiyyət şəkilçisi ilə işlənmişdir. Yuxarıda göstərilən düstur da məhz bunu əks etdirir. Birinci tərəfdə şəkilçi yoxdur, lakin qeyri-müəyyən yiyəlik haldadır. İkinci tərəf isə mənsubiyyət şəkilçisi qəbul etmişdir.
Bu söz birləşmələri də quruluşuna görə sadə və mürəkkəb olur. Qız qalası, gül ətri, bazar günü sadə, qız qalası operası, xalqlar dostluğu metrosu, mürəkkəb söz birləşməsidir. Bu cür birləşmələrdə tərəflər əsasən isimlərlə ifadə olunur. Birinci növ təyini söz birləşmələrin birinci tərəfi feili sifətlə ifadə oluna bilər. Lakin bu cür ikinci növ təyini söz birləşmələrin tərəfləri əsasən isimlər olur. İstisna kimi gözəllər gözəli, birincilər birincisi sözlərini də götürə bilərik. Gördüyümüz kimi bu birləşmələrdə tərəflər sifət və sayla ifadə olunmuşdur. İkinci növ təyini söz birləşmələrinin tərəflərinin arasına söz girə bilmir. Tərəflər istisnasız olaraq birlikdə təhlil edilir, bir cümlə üzvü olur. Tərəflərdən biri cəmləndikdə, ikincisi təkdə olur. Qocalar evi, qızlar bulağı ifadəsində olduğu kimi. Lakin istisna kimi həmkarlar ittifaqları, atalar sözləri, elmlər namizədləri birləşmələrində hər iki tərəf cəmlənmişdir. İkinci növ təyini söz birləşmələrinin əksəriyyətinin asılı tərəfini müəyyən yiyəlik hala çevirmək olur. Məsələn, ev sahibi, evin sahibi. Lakin elə nümunələr var ki, onları çevirmək olmur. Novruz bayramı, istirahət günü, Nəsimi rayonu və s. Üçüncü növ təyini söz birləşmələri. Birinci tərəfi müəyyən yiyəlik hal, ikinci tərəfi mənsubə çəkilcisi ilə işlənən ismi birləşmələrə üçüncü növ təyini söz birləşmələri deyilir. Ağacın yarpağı, gördüyümüz kimi ağacın sözü ın, yiyəlik hal şəkilçisini qəbul edib, yarpağı sözü isə ı, üçüncü şəxs təkinin mənsubə çəkilçisini qəbul edib. Düsturumuzda da gördüyümüz kimi birinci tərəf yiyəlik hal şəkilçisini qəbul edir, müəyyən yiyəlik halda olur, ikinci tərəf isə mənsubə çəkilçisi ilə işlənir. Bu cür birləşmələrin tərəfləri arasında nə qədər söz girsə də, onlar cümlənin bir üzvü olurlar, parçalanmırlar. İstisna kimi bizim sinif, sizin sinif tipli nümunələri də göstərə bilərik. Bu birləşmələrdə birinci tərəf yiyəlik hal şəkilçisi qəbul etsə də, ikinci tərəfdə mənsubət şəkilçisi yoxdur. Ona görə bu cür birləşmələrin birinci tərəfini təyin kimi götürülür. Digər tərəf isə başqa bir cümlə üzvü vəzifəsində işlənir. Tərəfləri eyni zamanda cəmlənə bilir. Onların fikirləri, uşaqların dərsləri, tərəfləri arasında istənilən qədər söz artıra bilərik. Məsələn, məktəbin binası, məktəbin yeni, möhtəşəm binası. Üçüncü növ təyini söz birləşmələri də quruluşuna görə sadə və mürəkkəb olur. Sadə birləşməyin nümunə olaraq sənin evin, mürəkkəb birləşməyin nümunə olaraq isə sənin əvvəlki evin söz birləşmələrini göstərə bilərik. Qeyri-təyini ismi birləşmələr. Biz ismi birləşmələr haqqında danışdıq və qeyd etdik ki, bu cür birləşmələrin birinci tərəfi, əsas tərəfi təyin edir. Ona görə də o birləşmələr birinci, ikinci və üçüncü növ təyini söz birləşmələr təyin adlanırdı. Lakin elə ismi birləşmələr var ki, onların asılı tərəfi, əsas tərəfi təyin etmir. Bu cür birləşmələr qeyri-təyini ismi birləşmələr adlanır. Asılı tərəfi adlıq, yönlük, yerlik və çıxışlıq hallarda olur. Dağlardan uca, anaya məhəbbət, gözlərdə qığılcım, qızlardan biri, uşaqlardan hamısı. Başqa bir növü isə bəzi birləşmələrdə isə birinci tərəfi ikinci şəxs mənsubiyyət şəkilçisi ilə işlənir. Əlləri qanlı, gözləri yaşlı. Burada əsas tərəf sifətlərlə ifadə olunmuşdur. İndi isə testlərlə tanış olaq. Biri üç əsas nitq hissəsindən ibarət olan söz birləşməsidir. Ən cəsarətli oğullar götürə bilmərik. Ən çünki burada köməkçi nitq hissəsidir, ədaddır. Şairin lirik şeirləri, burada hər üç söz əsas nitq hissəsidir, müstəqil sözdür, cavab B bəndə olacaq. C bəndində isə daha gözəl əsər, daha sözü yenə qüvvətləndirici ədaddır, köməkçi nitq hissəsi olduğu üçün. Götürə bilmərik. Dizə kimi qar, kimi sözü burada qoşmadır. O da köməkçi nitq hissəsidir, götürə bilmirik. Hamıya yaxşı olmaq isə, olmaq burada köməkçi söz olduğu üçün bu birləşməni də götürə bilmərik. Cavabımız B bəndidir. Biri söz birləşməsi deyil. Gözəl arzu, səfər təəssüratları, dəniz məhsulları, dənizə kimi İsa bulağı. D bəndini çıxmaq şərti ilə digər bütün bəndlərdə verilən söz birləşmələrin tərkib hissələri əsas nitq hissələrlə ifadə olunmuşdur. Dənizə kimi birləşməsində isə kimi köməkçi nitq hissəsidir, qoşmadır. Odur ki, biz D bəndindəki birləşməni söz birləşməsi kimi götürə bilmərik.
İsmi birləşməni müəyyən edin. Zirvədən inən vətəni sevmək, iradəli gənclər şəhərdən çıxmaq, oxumağa gedərkən. Biz qeyd etdik ki, söz birləşməsinin ismi və ya feili birləşmə olduğunu müəyyən etmək üçün əsas tərəfin ifadə vasitəsinə baxacaq. Və verilən variantlarda C bəndini çıxmaq şərti ilə digər 4 variantda əsas tərəf feil ilə ifadə olunmuşdur. Yalnız C bəndində söz birləşməsinin əsas tərəfi sifətlə ifadə olduğu üçün biz onu ismi birləşmə kimi götürə bilirik. Cavab C bəndidir. Hansı söz birləşmələrində qeyri-müəyyən yəlik halda işlənmiş sözlərin müəyyən yəlik hala çevirmək olmur? Ev avadanlığı, evin avadanlığı işlədə bilirik. Şəhər mərkəzi, şəhərin mərkəzi, heyvanın ətri çevirə bilirik müəyyən yəlik hala. Saatın əqrəbi, almanın qabığı çevirə bilirik. Həmçinin dənizin havası kitabın vərəqi şəklində işlədə bilirik. Lakin əl ağacı, əlin ağacı, qol saatı, qolun saatı ifadələrini kim işlədə bilmirik? Odur ki, cavab B bəndidir. Qeyd etdiyimiz kimi heç də bütün ikinci növ təyini söz birləşmələrinin asılı tərəfini müəyyən yəlik hala çevirmək olmur. Hansı sözlər ismi birləşmənin əsas tərəfi kimi işlənib? Burada verilən nümunədə dağı dərəsi yurdumun göz oxşayır, könül açır. Burada işlənən söz birləşməsini tapmalıyıq biz. Qeyd edək ki, şeirlərdə çox vaxt inversiya baş verir, yəni sözlər öz sırasını dəyişir. Burada yurdumun dağı və dərəsi söz birləşməsidir. Və bizdən tələb edirlər əsas tərəfini götürək, yurdumun dağı, dərəsi, dağı və dərəsi sözləri bu söz birləşməsinin əsas tərəfləridir. Odur ki, cavab Y bəndidir. Heç bir qrammatik şəkilçinin köməyi olmadan formalaşmış ismi birləşmələri müəyyən edin. Qeyd edək ki, heç bir qram xüsusi göstərici olmadan, xüsusi şəkilçi ehtiyac olmadan yaranan söz birləşmələri birinci növ təyini söz birləşmələridir. Biz verilən nümunədə məhz birinci növ təyini söz birləşmələrini tapmalıyıq. Şairdəki iradə, heç bir xüsusi qrammatik şəkilçi yoxdur orada, biri götürəcəyik. Dəmir iradə və polad lövhə. Söz birləşmələri birinci növ təyini söz birləşməsidir. İradə sahibi ikinci hissədə əsas tərəfdə mənsubət şəkilçisi işləndiyi üçün bu ikinci növ təyini söz birləşməsidir. Şair qələmi həmçinin ikinci növ təyini söz birləşməsidir. Birinci tərəf qeyri-müəyyən yəlik haldadır, ikinci tərəf mənsubət şəkilçisi ilə işlənmişdir. Dəmir qəlpəsi həmçinin ikinci növ təyini söz birləşməsidir. Kəşfiyyatçılarımız indi düşmənin mövqeylərini aydın görürdülər. Cümləsində ismi birləşmə hansı cümlə üzvüdür? Qeyd edək ki, burada ismi birləşmə düşmənin mövqeylərini söz birləşməsidir və cümlədə görürdülər xəbər, nəyi, kim, kəşfiyyatçılarımız mübtəda, necə görürdülər, aydın görürdülər, zərflik, indi zaman zərfliyi, düşmənin mövqeylərini, nəyi aydın görürdülər isə tamamlıqdır və bizim söz birləşməmiz cümlədə tamamlıq vəzifəsində işlənmişdir. Bununla da dərsimiz başa çatır. Xatırladaq ki, dərs saati verilişi Hədəf Liseyinin dəstəyi ilə hazırlanır. Sağ olun.